Здравствуйте. Сегодня я вам учу, как приготовить узбекский плов. Yani çok güzeldi. Oh, wow! Dur. Ben kazandım. Вау! Здравствуйте! Сегодня я вам учу, как приготовить узбекский плов. Ой, извините, это не я вам учу. Это будет учить вам наша шеф-повар Hyatt Regency Hotel Tashkent, Kemal и его помощник Абдурахман. Kemal, скажите, пожалуйста, как вы готовите узбекский плов? Узбекский плов готовится традиционно на казане. У нас здесь ингредиенты: баранина, лук, морковка 2 вида, красный и желтый идет. Здесь горох и здесь их специи. Основные, что туда идет, и наш масло. Вот, из этого мы будем делать плов сегодня. Надеюсь, получится вкусный. Да, будет точно. Я уже попробовал. Это у нас специалист Абдрахман, очень по плову. Он свадебный плов делает. И он на выездные тоже ходит. Кстати, по 200 килограмм. Да. Супер. Кстати, это будет свадебный Свадебный плов. свадебный плов. Той плов. Если вы тоже хотите, можете ставить. Да, немножко можно. Да, конечно. Я по-моему, я не так вам, но я попробую. Ага. Büyük şeyler boyun etidir. Efendim sümüksüz boyun eti. Özbekləri mən fikir verdiyim şey çox ingrediyentdən, çox ədviyyatdan istifadə edirlər. Xüsusən də cirəkdən. Bizdə heç cirə istifadə olmur, amma burada bütün yeməklərində əti, məsələn kabab üçün belə cirəliyib sonra ondan kabab qoyurlar və yaxud plov üçün. Cirənin əti çox yüklü olur burada. Süper. Ortadan, böyle. Ne takıyoruz? Bunlar ne? Güzel. Çok güzel. Özbekistan'da əsasən plov çox böyük qazanlarda bişirilir. Mən gəzərkən görmüşəm. Yəni 1 tonluq, tonlu qazan. Çox böyük, yəni və bu restoran üçün. Yəni restoranda səhər bişirirlər. Günortaya artıq qalmır. Yəni hər kəs gəlib onu yeyib bitirir. Kstati, Abdurrahman bildirdi ki, ət üçün ayrıca taxta bıçaq istifadə olunur. Tərəvəz üçün ayrıca taxta bıçaq. Yəni o ayrılmalı bir-birlərindən, daha təmizliyə fikir verilir. Kilogram bu? Ne çok iyiydi. 1 kilogram. 1 kilogram. 1 kilogram. 2 kilogramlık yani plov olacak. Bagdad ya yüzden. Desi человек может, да? Maksimum özüne 20. Да. 20 neferlik. 20 kişilik bir porsiyada. Siz bunu 10 defa azaldırıp 2 kişilik eleyebilirsiniz. Острый. Oy da. Sargı, kişmiş. Bu nedir?
Это зыгыр, тоже масло это. Масло? Zıgır? Да. Черный. Körnül masla. Да. Qara yağ. Zıgır. Yağ isi gəlir. Qırmızın kökü tutulduğu kimi doğruyor yani. Sarının ise uzun. Acayip. Yumuşak. Да. Evet, hiç gün yumuşak. Bu Hyatt Otelinin o açılışı məhdud hissə, məhdud transfer klas istəsəniz, restoranın içərisindədir. Yəni belə pəncərəli bir yerdir, açıq yerdir yəni. Bundan da burada oturub yeməyə baxa, pişməsinə baxa-baxa yeməyini yeyə bilər. Tamam. Hamısını. Bütün bu, oh my god. Bütün şeyi götürük. Bir butulka azdır. Bunu atım oraya. Bir butulka ve yarım. 1 litre yarımla. 1 litre yarım. Yağ köçürük. Bir butulka yarım ha. Deməli bu zığır yağıdır, zığır. Zığır toxumlarıdır. Burada bir bilgidir. Məncə bizdə zığır Azərbaycanlıdır. Məxsusi yağ, Özbək Plovu yəni bu olmalıdır. Bu varsa deməli bəsil Özbək Plovu, yoxsa artıq deyil. Geçtik ədviyyatlara. Duz. Tarifə. Nohud. Kişmiş. Qara kişmişən, qara. Bu da Özbəkistan'da olur. Biz de Özbekistan məşhur özümüzünlər. Məşhur, indi isə qırmızı kök. Biraz sarı kök. Qara istiyor. Üydülməmiş qara istiyor və bizim bu məşhur zirə. Zirə yoxsa girə? Zira. Zirə. Mən evdə normalda zirə istifadə edirəm. Mən çünki çox sevirəm onu. Zirənin üyüdülmüş olur toz rəngdə. Onu siz hər şeyi istifadə edirsiniz. Adi kardeşi qızardanda, nə bilim yumurta eləyəndə qızarda bilərsiniz. İndi əlavə edirik su. Üç kasa su əlavə elədik. Təxminən üstdən çıxana qədər də biraz. 2 kilo aşına 2 litre su koyacağız. 3 dəfə yuyulur diyor və sonra üçüncüdən sonra suyun içərisine qoyulur və saxlanılır suyun içində. 1 saat suyun içərisində qalacaq. Eyni zamanda da 1 saat ərzində bizim o bəyaz suyun içində 1 saat içəcək. Yəni bu 1 saat burada qalacaq, orada içəcək. Bu düyü hardandır? Səmərqən?
Karadın. Karazm. Evet. Karazm düyüsü. Oh, wow! Super! Oh, очень хорошо. Да, вкусно, вкусно. Рисот нормальный. Даже сладкий. Sladki. Он пишешь и морковь. Морковь. Красный морковь. Красный морковь это сладкий. Да. Желтый не сладкий. Нет. Супер, супер. Да, спасибо. Kaynayacak düyü. Ona kadar gözlüyordu beni. 10 dakika, 15 dakika gözleyeceğiz. Sonra üzerinde kaynayandan sonra başlayacak karıştırmak. Ama yalnız düğünü. Evet. Yani yalnız düğüyü karıştırır. Üstünü yani. Alt kalır, alt aşağı kadar değmedi aşağı. Süper. Gelin bakın alttan iyice saralım sarısı çıkıp düğünün üstüne. Orada etir yine yayıldı bana etir. Burada süper. Yeri gelmişken burada ifade olunan birçok farklı davranan da Özbek, her şeyin her işi Özbek mehsullarıdır. Size işleri gösterdiğimde ateşin içerisinde güzel kablar var. Bakın büyük dövre. Plovu büyük buna geçir plovu. Plovu buna koyar dövrede. Sonra diğer ifade olunan rengarenk şöyle güzeldir. Bak şuraya bakın. Süper. Plovun üstünde her zaman öz etinden əlavə milli adət olaraq kazı koyulur. Kazı hansı? At ətindən hazırlanmış belə sosisdir. Sosiskadır, çox belə duzlu və ləzzətli. Baxın. Oy, parçalanır. Qurumuş təxminən ətdir. Qaxaş kimi, amma at ətindən. Ləzzətli. Bu koyulur. Bir də gəlin göstərirsə orada bildirçin yumurtası. Bakın bu da kaynayır hazırda teze. Bildirçin yumurtası koyulur düğünün üstüne 2 tane 3 tane. Kazan açtı dedik, kazan açtı. У нас это церемония тоже. Wow. Oh, wow. Ətri, o süper. Bütün yayılır. Buralara ətir yayıldı. Az bir şey yakır. Altın üstüne çeviririk. Gördünüz artık. Oy. Şişmiş. Kök. Nohut. O, bu da ətimiz. Ətə bak. O, parça. Bu da belə əriyib də, ət elə bir əriyib. Belə tutdun, dartılır, açılır. Amma tüketici qalıb iyi. Süper. Serv eləmək üçün belə, nəzər edin, belə gözəl boşqabda hər gün yemək yiyirsən. Bir də iştahlı olar, deyil mi? Doğru. Ben kazandım. Все, наш плов готов. Пойдемте покушаем. Как? Яйца это вместе все? Да. Мясо. Давай. Приятного аппетита всем. Приятного аппетита. Как нравится? Oh my god, вау. Супер, просто супер. Самый лучший, который я ел в Узбекистане, это этот. Я вам очень огромное спасибо. Очень благодарен, что вы время для меня оставили. И надеюсь, что в будущем опять мы сделаем что-то. Я хочу Я хочу поблагодарить
наша Hyatt Regency Hotel в Ташкент, особенно Аня, которая она меня разрешала для этой съемки. Все спасибо, все огромное спасибо, я вам люблю, Узбекистан, Ташкент, и поставите лайки, и subscribe мой канал, и напишите коммент, если у вас есть вопросы, и если вы после мой видео, если вы готовили сам дома, напишите коммент, как было. Спасибо, поцелую. Пока. Пока.